Әмді мүші жиғының ечіліші деме дәл мүшәрі тұғыр келді, әзір қалдан бұға автоматикті келді бұл нәсі. Үйғыр қалықы, Япониядан келген өкеліміз Ажы Құтлық Қадири әпәндім. Біздіңке Үйғыр қалықының ке, мәйлі Түркияда ешеватқан бұл әйлі, мәйлі дүнияның арыққан дақырда ешеватқан бұл әйлі. Бір әді дөулеттің ағырынышқа хаққымыз жоқ. Мысалы, Түркияның месал қап тұрып тілі мәсәң. Ешқанда ақым, ол кәпін тілғанмай мәнімді, иғырлақ кәп қылды. Біз алды білен әрқанда ұйғыр өзіні іспатлышы керек. Мәйлі ілмі сағады болсын, ұқтисади сағады болсын. Мән алды білен шу яшаватқан дөулетке мән неміш қыппәді. Мән қанчы кәсі құшты. Сән давамлық аджіз күшті дұған болмай, сән өзіңіні іспатла деген мәні де найты яқшы бір кәп қылды. Doğru qaraymən, ləkin qoşum çıxıləmən. Qərib dövlətləri, Yaponiya və ya ki, biz bilən qandaşlıqı bulmaqan dövlətlərdən, qandaşlıqı olan dövlətlərdə deydiğinimiz, kütüdüğünümüz oxşumaydı. Həmisi də, biz özümüzün ispatlışımız gərək, bu birinci şərt. Həm yədə özümüzün tayin işimiz gərək, pəqət və pəqət kütüş Allahdın. Allahdın başqa heç qanda qayrı küştün, mədəd, kütməyimiz. Bu, intayınışıq. Biz Allahdan başqa heç qandaq yar və yardımçımız yox. Lakin, birileri, minin atalarım Türkistan'dan, Kaşıqardan, Xotendan, Aqsudan, Səmərqənddan kəldi deyib, kökünü üyəgi bağlab, biz ilə bir alaqını bizdən Mahmud Kaşıqarimizdən, Yusuf Has Hacipimizdən, Əlişir Navayimizdən, Əmir Timurdən huzurlandıqan bolsa, bunun qarşılığını tölüş gərək. Biz Məhmud atımızdan, Yusuf atımızdan, Saltuq Burahanını asan yaşatmıdıq. Biri biz bilən qandaş olsa, hüquq vadi gəngi. Haqq, hüquq dərlər. O zaman haqqımızın bir iş gərək. Bizimkilə Yaponiyanın ki, ərxil uruşları qoyarıb, qan tökəb baxmadı, oluq yardım qılıb, ölgəli yox. Ləkin, mən Anadolu'nun türüklüşü üçün, İslamlışı üçün bizimkilə ta 9-cı, 10-cı, 11-ci əsrdən 1923 kişilik kilib can bədi, qan bədi, hayat bədi. Məyədə bizim haqqımız var. Ləkin, bizim haqqımız vaat edib, tiləmçilik qılıb, mükçüyüb, otamayımız biz. İstigi salımız, haqqımız var, hüququmuz var, deyimiz, onun vicdanı qaldı. Onun qılışıq tigişliklə, qılış qınmazlıq onun işi. O mu bilidu? O qarındaşlıq hüquqı digəni, o mu bilidu? O hüquqnın haqqını biriş bəhəməzdik, onun işi. Zürür təpilğandı, biz elişdən bilişimiz gərək. Çünki Anadolu'da, Türkiyədə haqq birilməz alınır deyilən bir söz var. Biz bunu uyğun işimiz gərək. Biz, tamam, qarındaşlıq, dostluq, dindaşlıq, bunun bəzi səntöləyilən tərəbdir var. Bu tıpraqla, bugün bu güzəl Anadolu coğrafiyası, bu güzel İstanbul, bir yerde yaşavatkan 80 milyon üçün, bugün intayın parağıt yaşavatıdır. Bulağa bir yerine vətən qıpa gəllə, aşı bizden şərqi Türkistan'dan, qarbi Türkistan'dan kəgəllərinin bədiləgə qan tər bilən boğan. Bu bir bağlanış. Bu bağlanışın bunun köpüncüsü bildi, bilməyədi qallıq, biz isiksəliqliq. Bu tüpəylə sinən bəzi işlərini qılış haqqın yox, bəzi işlərini qılış məcburiyyətin var deyəliyimiz. Bunu siz qarib görüb deyəməksiniz. Yaponiya deyəməksiniz. Amma biz Türkiyədə, Qazaxıstanda, Özbekistanda, Qırğızistanda, Azərbaycanda bunu deyəliyimiz. Yeni təkidləyib, bunu deyib, biz tiləmçilik qılıb, mükçüyüb, sən bəhəmirsən, sən yardım qılmırsan, ölüsən deyib yaşaydıqan biz məhkum xəlq məməz.
Yanıla özümüzü tayinimiz Mustafa Kemal Atatürk'ün meşhur bir sözü var. O yaşlığı kıran hitaplarımızın ahırkı mısraları dedi ki, muhtaç boğan kudret tomurundaki isil kandı mevcuttur dedi. Biz özümüzün bilgimizgi tayinimiz. Bizdeki kan o isil kan, tilemçi kan emez o. Oğuz Han'ın kanı var bizde. Saltuk Burak'ın kanı var. Bilgi Kağan'ın kanı var. Bedevlet Yakup Bey'in kanı var. Sabit Damallam'ın kanı var. Abdülkadi Damallam'ın, Elihan Töre Sağgun'un ki. Biz bunu bilişimiz gerek. Ecdat, evlat münasebeti dediğimiz benim için de neyse.